44 günlük Vətən müharibəsinin başa çatmasını rəsmiləşdirən və Ermənistanın faktiki kapitulyasiyası kimi qiymətləndirilən 10 noyabrda Azərbaycan, Ermənistan və Rusiya arasında imzalanmış üçtərəfli bəyanat Avropanın bəzi azsaydə ölkələrində olduğu kimi Erməni diasporası və lobbisinin təsiri altında Niderland parlamentində də anti-Azərbaycan, anti-Türkiyə, İslamofob, ultra sağçı və ultra millətçi qüvvələrin Hədəfnə çəkilib. Müharibənin başa çatmasından sonra ilk günlərdə Parlamentin Nümayəndələr Palatasında Azərbaycan və Türkiyə əleyhinə bir sıra qətnamə təşəbbüsləri irəli sürülüb. Qardaş Türkiyə və Azərbaycana qarşı sanksiyaların tətbiq olunması, qondarma rejimin tanınması, uydurma Suriyalı terrorçular məsələsinin araşdırılması və sair cəfənk çağırışlar edən bu layihələrin müəllifləri Martin van Helvert, Joel Wordewind, Sven Kompans və digər ultra sağçı, anti-Türkiyə və faşist ideologiyasının təbliğatçıları və ermənipərəs qüvvələrin əlaltılarıdır. Onların səyləri ilə Noyabrın 17-sində Azərbaycan və Türkiyə lehinə Niderland parlament tərəfindən bir neçə töpüşə xarakterli qətnamə qəbul olunub. Reallıqla heç bir barışmaq istəməyən bu qüvvələr parlamentdə mütəmadi olaraq mövzunu qaldırır, hökumətə müxtəlif təxribat xarakterli suallar ünvanlayırlar. Ədalət naməli lazımdır ki, Niderland hökuməti parlamentdəki təxribatçı təşəbbüsləri müəyyən mənada neytrallaşdırmağa və sənəd layihələrinin balanslaşdırmağa çalışır. Amma aydındır ki, hökumətin reallığı əks etdirən və beynəlxalq hüquqa sүйənən bir mənalı mövqe nümayiş etdirməməsi parlamentdə radikal qüvvələrin əl qolunu daha da açır. Noyabrın 18-də prezident İlham Əliyev Niderlandın ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri xanım Paulin Eijemanın etimatnaməsini qəbul edərkən Niderland parlamentinin bu təxribatçı qərarlarına kəskin münasibətini Onun diqqətə çatdırdı. O, parlamentdəki müzakirələr zamanı Niderlandın xarici işlər nazirinin balanslaşdırılmış yanaşma ilə çıxış etməsini təqdir etsə də, ümumilikdə belə ədalətsiz qərarların ölkələrimiz arasında yaxın əlaqələrin qurulmasına kömək etməyəcəyini xüsusi vurğulayıb. Keçən əsrin 70-ci illərinə qədər müstəmləkəçəsi ölkə olan Niderland Amerika, Asiya və Afrika qitələrində onlarla xalqı siyasi və iqtisadi əsərlətdə saxlayıb. Dünyada ən çox sayda müsəlman əhalisi olan İndoneziya kimi nəhəng ölkə Asırlər boyu Holland müstəmləkəçiliyinə qarşı mübarizə aparıb, öz müstəqilliyini 1945-ci ildə elan etməsinə baxmayaraq, illərlə davam edən müharibədən sonra Niderland yalnız 1949-cu ilin sonunda Onun suverenliyini tanımağa məcbur olub. Həmin illərdə Niderland tərbisləri tərəfindən İndoneziyada çoxsaylı qətillər törədilib. Bunlar arasında 1947-ci ilin 9 dekabrında Yava adasının qərbində yerləşən Rawaqeda kəndində 431 kəsdinin qüllələnməsini qeyd etmək olar. İndoneziyanın müstəqillik mübarizəsi illərində vəhşicəsinə qətli yetirilmiş mülki şəxslərin yaxınları tərəfindən indiyə qədər Niderland məhkəmələrində iddialar qaldırılır. Hazırda Niderland cəmiyyətində ultra sağ, ultra xristiyan və radikal şovinist meyllər atmaqda davam edir. Türkiyə və digər müsəlman əsilli vətəndaşlara qarşı təhqir və hücumlar, ölkə mediasında açıq islamofob təzahürlər, siyasətçilərin İslam dininin dəyərlərini təhqir etməsi, Avropa İttifaqı daxilində sonradan birliyə qoşulmuş ölkələrə qarşı ayrı-seçkilik Niderlandın dövlət siyasətinin bir hissəsinə çevrilib. Təəssüf doğuran haldır ki, özünü Avropanın aparıcı ölkəsi hesab edən bir dövlətin siyasətini ultra sağçı ekstremist siyasətə Azadlıq naminə Xalq Partiyasının rəhbəri Gert Wilders, o cümlədən Martin van Helvert, Joël Vordevind və Sven Kompas kimi radikal elementlərin təbliğ etdiyi ideologiya müəyyəndir.